gözlərin deyirəm aparım. Xahiş edirəm vətəndaşlar səsən. Hara deyirsən gedir. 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 Heç bir saxta basdım, kömək üçün yazmışam, prezidentə müraciət ərz edirəm. Hara deyirsən gedir. Çəkin. Çəkin, problem yox. Bak, onu da deyim, bize de karşısında bir kelime söyleyeceğim, bir kelime. Ben bugüne kadar polis Zoraçalı'na məruz kalmamışam ha. Bundan sonra Zoraçalı'a məruz kalacağım, onu deyə bilmərəm. Bugüne kadar... Vətəndaşı hara aparırsınız? Özünüzü təqdim eləyin də. Gəlin, düşürürsün. Saçı para deyirsən, gedəcəm. Aray mı bunlarsın, atlatmışsınız? Hamza mı? Əziz izləyicilər, gördüyünüz kimi vətəndaş dəfələrlə müraciət edib, o müraciətlə baxılmayıb və artıq bu müraciət ilə meydan bezən vətəndaş şikayət məktubunda Heydər Əliyevin heykəlini yapışdıraraq etirazını bu qayda ilə bildirdi. Hal-hazırda mülki geyimli şəxslər vətəndaşa hara aparıb, bu barədə media nümayəndələrinə məlumat vermədi.